Onun üçüncü sualda görə nə deyir bizə? Qalıqlı bölməyə aid sualda deyir 17-yə bölmə əməlində. Bax, bunu başa düşək də nədir bu? Bu nədir? Böl 17. Böl 17 bərabərdir. Natamam qismətin 3. Bax, bu 3 olduğu məlumdur. Bölünənin, bax, bölünən hansıdır? Bax, burada duran ədəd. Bax, burada duran ədəd. Deyir, bölünənin ala biləcəyi ən böyük qiymət hansıdır? Bunun ən böyük olmasını istəyirsə, qalıq ən böyük olmalıdır. Deməli, 17-yə böləndə qalıq hansı ədədlər qala bilər? 16, 15 və bundan balaca ədədlər. 14, bir də axırda da 1. Deməli, bunun ən böyük olmasını istəyirsə, bura mən neçə yazmalıyam? 16. Düzdür? Hə, indi bunu, bu misaldır, bu tənliyi həll edirəm. Qalıqlı bölməni həll edirəm. Yazmalıyam 17, vurulsun 3, elə də 51. Düzdür? 51-in üzərinə də gəlməliyəm qalığı. 16. Eləcə 67. 67 haradadır? B bəndində. Sonra, davam edək. Ədədi 40-a bölsək, qalıq 19 alınır. Hansı ədəddir o 40-a böləndə 19 alınsın? 40-ın üzərinə gəlirəm 19-ı. 59. Başqa ədədlər var, çoxdur. Çoxdur. Məsələn, bir dəfə də 40 gəlsəyib onun üstünə. Deməli, ədədimiz oldu 59. Düz deyil, tapdım. 40-a böləndə 19 alınan ədəd 59-dur. Bu ədədin 5-ə bölsək, qalıq neçə alınır? Bu ədədi bölə 5-ə 4 alınacaq qalıq. Əgər bunu bölmə əməllərini yaxşı bilirsə, görürük ki, kifayət bilirik ki, 4 alınacaq bu. Bir dəfə 1, 5-in 5, 5-dən 5, 0, 9-u getirəm aşağı, 9-u 5-ə böləndə 1, 1, 5-in 5, çıxdım elədir, qalıq 4. Cavabım oldu D variantı. Deməli, 11-ci, 14-cü sualla davam edək. Yaş məsələsinə aid olan sualdır. Deyir, ananın 30 yaşı var və o oğlundan 6 dəfə böyükdür. Oğlu ananın hal-hazırki yaşına çatanda, ana ilə oğul arasında neçə yaş olacaq? Hə, bir dənə baxaq buna. Bir dənə ana var, bir dənə də oğul var. Düz deyil. Oğlu var. Ananın var 30 yaşı. Düz deyil. Oğlun var neçə yaşı? 6 dəfə böyüdüysə, bunun var 5 yaşı da. Düz deyil. Deməli, indi bu dəqiqə. Bunun yaş fərqi neçədir? 30-dan çıxanda 5, 25 qalır da. Düz deyil. Da bu misalın, məsələnin ardını hesablamağa heç ehtiyac yoxdur. Çünki hesablayar ya, problem yoxdur, hesablayar. Amma hesablanmağa ehtiyac yoxdur, ona görə ki, yaş fərqi dəyişmir. Yəni, neçə il keçir, keçsin, yaş fərqi 25 olacaq. Yəni, bunların arasında yaş fərqi 25-dir. Düz deyil. Deyir, oğlu ananın hal-hazırki yaşına çatanda, oğul 30 yaşı olanda, haçan olacaq 30 yaşı, 25 ildən sonra, ananın olacaq neçə yaşı? 55 yaşı onda. Yəni, bir 25 il keçirdi üstündən, düz deyil. Bu 5-in üstünə 25 gəlməliyəm ki, ananın indiki yaşı eləsində 30, bu oldu 55. Yenə yaş fərqi oldu 25. Yəni, dedim ki, bunu hesablamağa ehtiyac yoxdur da, onsuz da. Çünki yaş fərqi dəyişmir. Cavab oldu E-bəndə. Sonra, görək 15-ə nə deyir? 15-ə deyir. Ana 22 yaşında olanda övladı dünyaya gəlir. Demək istəyir ki, ana bir də uşaqda, uşaq yazıq. Ananın 22 yaşı olanda oğlun neçə, uşağın neçə yaşı vardır? 0 yaşı. Neçə ildən sonra ana ilə övladının yaşları cəmi 38 olacaq. Va, indi bunların yaşları cəmi neçədir? 22. Düz deyil. 38 haçan olacaq? 38-dən çıxıram 22-ni. Eləyir 6, 16. Düz deyil. Düzdür. 16 il
Əgər məsələn belə desək ki, 16 il keçəcək, 16 il keçsə, yox, olmaz elə. Çünki 16 il keçsə, bu da 16 bölməlidir, bu da 16 bölməlidir. Bu 16-nı bölək lan arasında 2 yerə 8 il. Demək, 8 ildən sonra bu ananın olacaq 30 yaşı, inşallah, uşağın da olacaq 8 yaşı. Oldu nə qədər? 38. Deməli, cavabımız hansı oldu? E variantı 8 ildən sonra. Və bunun məntiqin başa düşmək lazımdır. Çətin heç bir şey yoxdur. Bir dənə də baxaq. 16-ya baxaq. Deyir, 4 il yaş fərqi ilə anadan olan 3 qardaşın yaşları cəmi 27-dir. Böyük qardaşın neçə yaşı var? Bax, 1. Bax, 2. Bu da 3. 3 qardaş demədi. 4 il yaş fərqi ilə. Bunun x yaşı var. Bunun x üstə gəl 4 yaşı var. Bunun x üstə gəl 8 yaşı var. Düzdür? Böyük qardaş budur ya. X üstə gəl 8. Bunların yaşlarının cəmi neçədir? 27-dir. Düzdür? Buradan, bax, buradan. Böyük qardaşı x-in üzərinə gəlirəm, ortancıl qardaşı, x üstə gəl 4-i. Üzərinə gəlirəm, böyük qardaşı, x üstə gəl 8-i. Bərabər eləyir neçə? 27-yə. Düzdür? Bu tənlikdə həll edə bilirik də. 3x, düzdür? 3x bərabərdir 27 çıx 4 çıx 8. Üstə gəlmə olanda, sağ tərəfə keçəndə çıxım olur. Burada olur 3x bərabərdir 27-dən 4 çıxanda qalır 20. Elə 27-dən 12 çıxaq da, qalacaq 15. X də bərabərdir 5. 15-i böldüm 3-ə 5. Deməli birinin var 5 yaşı. Birinin var 9 yaşı, birinin var 13 yaşı. Düzdür? Ni nə deyir? Böyük qardaşın neçə yaşı var? Böyük qardaşın 13 yaşı var. 13 yaşı da var, C bəndində var. Sonra 17-yə baxaq. 17-yə baxaq. Aha. Deyir ki, Gülçin anadan olanda atası 28 yaşında idi. G yazıram, Gülçin, bir də atası. Bunun 0 yaşı olanda bu 28 yaşında idi. 8 il sonra Gülçin və atasının yaşları cəmi 60 olacaq. Atanın hal-hazırda neçə yaşı var? Hə, indiki söhbətdən ki, bu indiki yaşını demir ha bu. Hə, nə qədərsə yaş keçib də bunların arasından. Baba, burdan nə qədərsə yaş keçib. İndi deyir 8 il sonra. Bax, 8 il sonra. Düzdür? Bunlar biz indiki yaşlarını tapmalıyıq ya. Deməli qulaq asay. Bunun üstünə 8 gələk, bunun üstünə 8 gələk. Düzdür? Deməli 28-in üzərinə gələk 16. Düzdür? Bunun üstünə gəldik, bu neçə elədir? 4, hə? Belədir 30, 44. Bunların indiki hal-hazırda yaşlarının cəmi 44-dir. 60-dan çıxıram 44-i. Eləyir 6, 16. Deməli, hazırda bunların yaşlarının cəmi neçədir?